124'te let those who are bu formada olacaq. İkinci tərəfdə isə obyekt əvəzliyi. O şəxslər ki, çətinliklərdən qorxurlar, mənimlə qalsınlar. Sophie'nin kuzeni, kuzen burada əmi oğlu, əmi uşağı və ya yəni qız oğlan fərqi yoxdur. Took the scissors, yəni qayçını, qayçıları kimi götürür. Bunu həmişə cəmdir, yəni zəm olacaq ikinci tərəf. Birinci tərəf he və ya she ola bilər. Alice nephew, burada nephew bacı oğlu ya qardaş oğlu, yəni kişi cinsidir, he olacaq. Spectacles cəmdədir, ona görə zəm olacaq. Jack and Jane, kim onlar, yəni zey. Məsləhət verdilər. To their knees. Knees qadın cinsidir. Ona görə her olacaq. John və Ann yəni they themselves özlərini günahlandırdılar və ya bizi günahlandırdılar. Obyekt əvəzli kimi verə bilər. Mən təkcə ətrin özünü deyil, yəni itself. Həmçinin onun aslı yəri, onun şüşəsini, butulkasını bəyəndim. Deməli, araşdırmacılar burada cəmdədir. Amma discovery təkdədir, araşdırmacıların, tədqiqatçıların kəşfi. Yəni, burada ümumi götürsə, əvəzli itdir. Ona görə ayrıcı sual cümləsində it istifadə olunacaq. Lisbonu gedib görmüsən, Lisbonu və onun mənzərəli yerlərini, yəni Lisbonun, yəni it's olacaq birinci tərəf. It is advisable, məsləhətdir bu cümlənin əvvəlində it is kimi verəcək. Görmək, yəni onun görməli yerlərini, yəni to see them olacaq. 132-ci sualda, əgər bilmək istəyirsənsə, ölkəni tanımaq istəyirsənsə və onun insanlarını tanımaq istəyirsənsə, Yəni yuxarıdakından eynidir. It's people olacaq. Asılı yəri əvəzi məsləhətdir. It is. Onu və ya onları ziyarət edəcək. Onları burada it əvəzi ilə əvəz eləyəcək. Uşaqlar, nə üçün siz istəmirsiniz ki, mənim kolleqam, yəni burada he və ya she ola bilər. Ona görə qayıdış əvəzliyi burada mürəkkəb tamamlığın olacaq. Yəni öz my colleague to meet you himself ya da herself verə bilərik. Keçirik negatif pronoun, indefinite pronoun və defining pronounlara. Burada cümlənin xəbərinə baxırıq. Are yəni cəmdədir. Yəni both of them, some of them verə bilərik, all of them verə bilərik. Every ümumiyyətlə of-la işlənmir. Everyone törəməsi of ilə işlənmir. Sonra we didn't have bread. Bread ümumiyyətlə isim olduğuna görə törəmələrlə yanaşı verməyəcəyik. Cümlə inkarda olduğuna görə, iki inkar bir sadə cümlədə işlənmədiyinə görə Y variantı doğru variant. Üçüncü cümlədə qaranlıq idi, biz görə bilmirdik. Artıq cümlə inkarda verilib. Ona görə artıq ikinci bir inkara ehtiyacı yoxdur. Həm də samı bu şəkildə biz inkar cümlədə işlətməliyik. Heç kimi görə bilmirdik küçədə. I don't have inkar cümlə verilib və isim də var. Törəmələr ümumiyyətlə isimlə yanaşı işlətməyəcəyik. İki inkarda bir sadə cümlədə istifadə olunur. Eyni qayda there isn't news da var burada. Yəni törəmələrdən vaz keçirik. Və cümlə inkar olduğuna görə eyni istifadə olunacaq. Yəni eyni qaydada I didn't get inkar cümlədir və message ismarıc isimdir. Törəmələrdən istifadə etməyəcəyik. Of the seven boys in that group. Bu qrupdakı 8 oğlandan cümlənin xəbərinə baxırıq. Goes. Yəni xəbər təkdə olduğuna görə mübtada da təkdə olmalıdır. Ümumiyyətlə every of-la işlənmir. O artıq cəm
formada sam cəm bu cəmli ifadə edir. Each of-la doğru seçim olacaq. Mən gördüm pəncərədə. Pəncərədə yəni nəsə bir əşya ya bir kəsi görə bilərsiniz. Yəni mütləq törəmə olmalıdır. Bu qərib şəhərdə tanımırıq. İnkar cümlədir. Yəni heç kimi tanımırıq olacaq. Yəni anyone olacaq. Cümlə inkardadır. Zəhmət olmasa çörək al. Evdə çörək hər halda yoxdur olacaq. Hər ikisində də çörək sözü istifadə olunub. Yəni və məna baxımından da baxsaq törəmələr ümumiyyətlə verməyəcək. Və A və bəndə də C-yə nisbətən məna baxımından doğrudur. Bir az çörək al, heç yoxdur. Sonra did anybody artıq cümlə inkardadır və zəng edən də şəxs olacağına görə mənə dünən kimsə zəng edibmi? There was in the box, it was empty. Boşdur, demək ki, qutuda heç nə yox idi olacaq. There was nothing in the box. Sonra evdə kağızım yəqin ki yoxdur olacaq. Çünki give me mənə biraz kağız ver mənasında paper olduğuna görə törəmələr ümumiyyətlə çıxırıq. Sadəcə yerdə y variantı qalır. Burada da money sözü üzərimdə pul. Burada törəmələr çıxırıq isim olduğuna görə. Üzərimdə heç pul yoxdur. Mənə biraz verə ver zəhmət olmasa. Bu şəhərdə çox tənha idim. Anywhere, heç yerə məni dəvət etmədi. Belə bir şey. Yəni, anywhere artıq cümləni inkarda istəyir. Yəni, heç kim məni heç yerə dəvət etmədi orada. Yəni, dəvət edən şəxs olasıdır. Sonra burada of sözün olduğuna görə törəmədir, evridir. Bunlar avtomatik çıxırıq və cümlənin xəbəri cəmdə olduğuna görə each və everyone of-u çıxırıq. Yəni o düzgün variant olacaq. Növbəti cümlədə də yenə of sözünün istifadə olunduğuna görə törəmə və evrini çıxırıq. Yerdə qalan hər üç variantda uyğun gəlir. Cümlənin xəbəri də cəmdədir. Növbəti cümlədə xəbər təkdədir. Has olduğuna görə ona görə olu çıxırıq, both-u çıxırıq. Each of them, onların hər biri və ya hər kəs düşünməlidir, daha yaxşı fikirləşməlidir qərar verməzdən əvvəl. Burada baxırıq komandadakı 3 oğlanla. Burada has olduğuna görə cümlənin xəbəri də ofdan əvvəl təkdə istifadə olunacaq. 3 oğlanla hər biri. Ancaq evri ofla işləmir, digərləri isə xəbəri cəmdə tələb edir. Küçənin burada sayt cəmdə olduğuna görə xəbər də zaten cəmdir. Ona görə uyğun gələn sadəcə burada both variantıdır. Burada da eyni zamanda sayt cəmdədir. Yəni both hər iki, küçənin hər iki tərəfində park edə bilərsən. Mənasında da tərcümə edə bilərik. Can, məsəl üçün, any of you ola bilər, çünki sual cümləsidir. Törəmə ümumiyyətlə of-la vermirik. Samud adətən sual cümlələrində istifadə etmirik. İkinci tərəfə baxaq, burada place sözü var. Yəni yer, məkan ifadə edir. Törəmə ilə onu biz istifadə etməyəcəyik. Dolayısıyla sizdən hər hansı biriniz təklif edə bilər öz yerini qoca o adama. There is no place to sit on. Oturma yeri yoxdur. Aslında. Burada da yenə of-la biz törəmələri istifadə etmirik. Ona görə ilk variant qalır. Can any of you help me? Sizdən hər hansı biriniz mənə kömək edə bilərmi? There is something I can understand. Mənim başa düşmədiyim bir şey var. Olacaq. When we came in, biz içəri daxil olanda stolun üzərində yəqin yəni nəsə var idi olacaq. Ancaq
yeğirdi bu formada verilib. Deməli, burada was eating olduğuna göre, biz şəxs, yiyen şəxs olacağına göre onları çıxırıq. Çünkü ol cəmdən istifadə olunur. Sonra buradaki birinci olda çıxırıq. Çünkü birinci cümlədə də xəbər təkdədir. İndi cümlənin hər halda mənasında everybody hər ikisində də var. Biz içeri daxil olanda herkes masa arxasındaydı. Ancaq söz orada. Ancaq heç kəs yemək yemirdi. O açıq. Növbəti cümlədə burada were cəmdədir. Ona görə törəmələri avtomatik çıxırıq. İkinci tərəfdə was təkdədir. Yəni olu burada çıxırıq. Evri ümumiyyətlə tək başına işlənməz. Yəni herkes iştirak edirdi, all were present, ancaq heç kim istəkli deyildi danışmağa hadisə barədə. 26-cı sualda, yenə of sözünü ilə biz törəmələr çıxırıq, evrini çıxırıq və ikinci tərəfə fikir verək. To explain, burada nəsə something bir şey olmalıdır. Yəni evrini tək başına verə bilmərik. Yəni onlardan hər biri izah etməyə çalışırdı hər şeyi ən aydın bir şəkildə. 27-ci sualda Jack'i günahlandırdılar. Çünki demək ki burada ikinci cümlədir. Çünki o günahkar deyildi. Demek ki, heç kim Jack'i günahlandırmadı. Təqsirkar bilmədi. Məna baxımından. Sonra burada monumentlerden, burada of sözünü var ve ama xəbər cəmdədir. Cəmdə olduğuna göre one bilir ki, xəbəri təkdə olacaq. İçin xəbəri təkdə olacaq. Yəni, 1, 2, 5 doğru Növbəti cümlədə, yəni baxırıq. Xəbər cəmdədir, ancaq burada z artikli da var. Biz bilirik ki, bosnan ol konkret z artiklindən yanaşı işlənə bilir. Yəni iç, van bunlar heç bir istifadə edilə bilməz. Amma of sözündən verə bilərik. All of the friends və ya some of the friends. Burada xəbərlər də cəmdə olur. Yəni 1, 3, 5. Bu da eyni qaydada boss z ilə işlənə bilir, all of z işlənə bilir, iç ümumiyyətlə və one z ilə yanaş işlənmək. Yəni 1, 2, 5 doğru variant. Bura baxırıq, every of ilə işlənmir. Both the stories z artiklindən boss işlənir, xəbəri cəmdədir. All z cəm isimlə işlənir, z artiklində yanaşı. İç xəbəri təkdə qəbul edir. Some of the stories bu isə doğru variant. Növbəti cümlədə də both the girls, yəni z artiklindən yanaşı işlənə bilir, xəbəri cəmdə qəbul edir, iç xəbəri təkdə qəbul edir. All the girls, yəni both kimi yanaşı işlənə bilər, xəbəri cəmdə qəbul edir, evri ümumiyyətlə ondan işlənmir. Some of the girls, bu da mümkündür. Yəni 1, 3, 5 doğru variant. Are there any problems? Any verə bilərik, any yoxdur. Any other problems belə verə bilərik. Digərləri mümkün deyil. Azısı ümumiyyətlə özündən sonra heç vaxt isim qəbul etmir. Ən azı sayıla bilən tək isim olmalıdır. Problems cəmdədir. Sam ən azı ümumiyyətlə ifadəsi mövcud deyil. 34-cü suala diqqət yetirək. Burada da were there, məsələn, any ola bilər. Any other ola bilər. Yəni eyni qaydada. Çünki vacant seats burada oturacaqlar. O da isimdir. Digərləri ilə cəmdə olduğuna görə digərlərini işləmir. Sonra each of the students xəbər təkdə olduğuna görə each mümkündür. All mümkün deyil, both mümkün deyil, xəbər cəmdə istəyir. One yenə mümkündür, some burada students olduğuna görə xəbəri yenə cəmdə tələb edir. Ona görə 1-4 doğru variant. Burada xəbər təkdədir. Ona görə both all-u və evrini of-a görə çıxartmış olacaq. Yəni 3-5 doğru variantdır. Sonra növbəti cümlədə xəbər cəmdədir. Bu halda biz every one of
Tək də işlənir. Samba ümumiyyətlə of sözü önündən işlətmirik. Yerdə qalanlar işlənə bilər. Deməli, otaqda tam bir sakitlik idi. Yəqin ki, nobody said, heç kim hər hansı bir söz, heç bir söz demirdi. Demirdi, belə bir şey olacaq. İki inkar bir yerdə işlədə bilməyəcək. Məna baxımından da nobody said any words olacaq. Nick has four nephews. Dört nephews'u var. Yəni ki, bacı oğlu və ya qardaş oğlusu var. But he doesn't see, inkar verdiyinə görə və törəmələr ümumiyyətlə işlənməyəcək of sözünün olduğu üçün no da ümumiyyətlə ofla işlənmir. Doesn't see any of them, inkarda olduğuna görə, yəni onlardan heç birini tez-tez görmür. Yəni onlarla tez-tez qarşılaşmır. Üçünü bəyəndim, ancaq couldn't buy any of them, yəni onlardan heç birini ala bilmədim kostyumlardan, çünki bağlıydılar. Zəng elədim bir neçə insana, ancaq hər kəs məşğul idi, yəni ki, belə olacaq. But each one, yəni ki, burada one-la işlənə biləcək xəbər təkdə olan yalnız each one. Each one, yəni hər biri məşğul idi mənasında. Each one of them kimi. Növbəti cümlədə Jenny-nin yoxdur. Friend artıq burada verilib, ona görə törəmələr olmayacaq. Cümlə inkarda olduğuna görə eyni işlədəcək. Növbəti cümlədə she has relatives. Yəni relative sözü olduğuna görə törəmələr çıxırıq. She has no relatives. Onun heç bir qohumu yoxdur bu şəhərdə. O 44-cü sualda da, yəni plum trees artıq isim verilib, ona görə törəmələrə çıxırıq. No, eyni ümumiyyətlə belə bir ifadə mümkün deyil. Yoxdur. Plum tree, gavalı ağaçları yoxdur onların bağında. Qapını açdım, ancaq otaqda heç kimi görmədim. İnkar cümlədə verib. O diqqətlə baxdı, ancaq qaranlıqda heç kimi görmədi. Burada da yəni inkar cümlədə verilib. Mənim ilk ziyarətimdir bu şəhərə. Tanımıram, bilmirəm. Onun tarixi haqqında heç nə bilmirəm olacaq. İnkarda verildiyinə görə I don't know anything about its history olacaq. Xoşbəxtlikdən dostlarımdan, burada of sözünü var və xəbər təkdədir, ofla işləmir. Xəbər təkdə olduğuna görə içlə verəcəyik. Samla isim arasına biz other əvəzliyini gətirə bilərik yalnız, digərləri mümkün deyil. Burada da of ilə işlənir, ancaq xəbəri təkdədir. Ona görə iç ola bilər, van ola bilər. Burada scientist of ilə işlənir, xəbər isə cəmdədir. O halda both all və some ola bilər. Xəbər təkdədir. Every of ilə işlənmir. İç doğru variantdır. Yəni, xəbər təkdədir. Every tək başına işlənməz. No one has seen him anywhere. İnkarda veriləcək. Mən ora gələndə avtobus dayanacağında was not, heç kimi yox idi, artıq inkar verilib, anybody olacaq. Is anybody absent, yəni sual cümləsində törəmə veriləcək, kimsə gəlməyən varmı? Don't take, burada book sözü verildiyinə görə ümumiyyətlə törəmə işlədə bilməyici, cəmdə olduğuna görə və inkarda olduğuna görə istifadə edən biri. Don't take any books. Buradan heç bir kitabı götürmə zəhmət olmasa deyir. Only doctors and nurses, yalnız həkimlər və tibb bacıları daxil ola bilər əməliyyat otağına.
başka heç kime icazə yoxdur olacaq. Nobody else olacaq ya da no one else ola bilər. Burada Z ilə yanaşı isimlə bir yerdə işlənə biləcək boss və all ola bilərdi əvəzliyi. O da B variantında var. Have you got question olduğuna görə isim verilib törəmələr çıxırıq və cəmdə olduğuna görə evli olmaz. Hər hansı bir sualınız varmı mənə? Anam mənə nəsə aldı, ancaq mən nə olduğunu bilmirəm olacaq. O evdə tək başına, kimsəsiz, yəni with no one buraxıldı. Biz diqqətlə qulaq asdıq, ancaq heç nə eşitmədik. O heç bir səhv etmədi, mistakes cəmdədir. Burada qəribəmsə, demək ki, bu şəhərdə heç kimi tanımıram. No one, nobody. Was təkdə qəbul edir, yəni hər kəs iştirak edirdi. İtirmişəm qələmi, karandaşı. Some other things, some nothings arasında, isim arasında yalnız other əvəzliyi gələ bilər. İştirak edirdilər, ancaq burada were-dür, yəni cəmdə veriləcək. Hər kəs mənasında, yəni hamı iştirak edirdi. Pamela səmimidir, hər kəs ona hörmət edir olacaq. Everybody respects. Dərhal ora gedək, mən heç nəyi qaçırmaq istəmirəm. I want to miss nothing olacaq. Bugün axşam səni görməyə gələ bilərəm, sənə deyəcək bir şeylərim var olacaq. De, tam hələ də eyni idi mən qaydanda illər sonra şəhər. Heç nə dəyişməmişdi. Wants təkdə olduğuna görə və of sözünü ilə biz burada yalnız iç işlədə bilərik. Does anybody want to see me? Mənə görmək istəyən kimsə varmı? Burada wants yenə təkdə olduğuna görə heç kəs sizinlə görüşmək istəmir deyil. I didn't tell artıq inkar verilib. Heç kimə heç nə demədim. Yəni artıq inkar verildiyinə görə sadəcə any ilə veriləcək. Deməli ikinci cümlədə bax there isn't deyirsə biz burada ağlımıza gələcək anything və ya any ola bilər, amma milk olduğuna görə yenə törəmə olmayacaq. Deməli stolun üzərində biraz butter var, ancaq heç süd yoxdur. Zəhmət olmasa deyək ki, mənə biraz daha yağ ver. Üzr istəyirəm, ancaq heç qalmayıb olacaq. Burada ikinci cümlədə yet olduğuna görə ikinci tərəf inkar olacaq. Yəni böyük ehtimal ki, C variantıdır. Mən içəri daxil olanda hər kəs masa arxasındaydı, ancaq onlardan heç biri burada nan olsa daha yaxşı olardı. Şam etməmişdi. Onun dediyi hər bir şey, məsələn, everything ola bilər və ya nəsə ola bilər. Hər bir şey doğru idi, ancaq heç kəs ona inanmadı. Olacaq, məntiqlidir. When I went to buy, yəni çölə çıxdım almağa milk. Milk burada when I some ola bilər. Ancaq they didn't have any, onlarda heç yox idi süd olacaq. Burada xəbər yenə təkdə olduğuna görə biz və ofla işləyəninə görə evrində işlədə bilmirik. Şagirdlərdən hər biri çalışır ki, ifadə etsin hər şeyi daha asan şəkildə. Heç nə dəyişməyib, hər şey olduğu kimi qalıb olacaq. Olduqca qaranlıq idi və biz heç nə görmürdük ola bilər. On the other bank of the river, çayın digər sahilində. There is, I have taken, there is nothing on the table, deyək ki, stonesində heç nə yoxdur, mən hər şeyi silib süpürmüşəm. George çıxıb gedib, deyək ki, heç kəs
Bilmir ki o hardadır. O demeyip heç kəsə hara getdiyini. Mən bilirəm ki dünyada başqa heç nə, yəqin ki və heç kim daha ali cənabdır. Sadiq dostluqdan, yəni ki heç kim olacaq. Dostum would like to have biraz çay içmək istəyirdi. Deyək ki some, but we haven't got any sugar. Ancaq çay içmək istəyir, ancaq bizdə qənd heç yoxdur. Olacaq. Dekorativ bitkilər küçənin yəni ki hər iki tərəfində olacaq. Cəm isimli sites. Bil getdi. Sam'la yani isim arasında biz azı əvəz işlədə biləcəyik. Burada şaftalılar var çoxlu. Bu yaxşı deyil. Ona görə də başqa birini götür. Mənasında another pitch verə bilərik. Sayıla bilən təksim. Səninlə getmək istərdim, ancaq some other plans, başqa, daha başqa problemlərim var. Yəni some ilə plans arasına, isim arasına yenə ad əvəzliyi gələcək. Burada da of sözünü var, törənməklərlə işlədən biri. Some of us learn English in our office. İdarədə bəzilərimiz ingilis dili öyrənir, ancaq orada learn cəm formadadır. Ona görə ikinci tərəfi cəm formada verə bilərik. O da adır. Ancaq digərləri alman dili öyrənir. Hər kəs məclisdən həzz alırdı. Bəziləri deyək ki, zarafat edirdi. Məsələn, some were joking olacaq. Bunlar təkdə olmaya görüş. Sonra bəziləri və ya digərləri isə rəqs edirdi. Deməli, insanları xilas etmək üçün hər şey edildi. Edildiyinə görə, everything deyək ki, heç kəs əziyyət çəkmədi seldən. Burada yenə fikir verək, they ilə işlənə bilən both və all ola bilər və ya of ilə verə bilər. Amma xəbərə fikir verək, cəmdədir. Both the tourists were safe deyək ki, və ya all the tourists were safe, yəni xilas oldular. Xoşbəxtlikdən heç kəs yaralanmamışdı olacaq. Ona görə B variantı düzgün seçimdir. O inanır ki, there is no other way. Yəni, no ilə isim arasında biz other əvəzliyini yalnız gətirə bilərik bu halda. Burada da eyni, there is no other way. Başqa bir yol yoxdur olacaq. Qəzetdə biz gördük. Deyək ki, məsələn, törəmə verməli, something ola bilər. That interested, burada off olduğuna görə törəmə olmayacaq. Hər ikimiz üçün maraqlı gəldi. Mən Mr. Brown haqqında hər şeyi bilmirəm ola bilər və ya bu iki inkar işlənməz, mütləq törəmə gəlməlidir, heç nə bilmirəm ola bilər. Bir dərd. Bu pulun yalnız yarısı onunkudur. Hamısı onunki deyil, məsələn, ola bilər. Not all of it. Ola bilər. The other half, yəni digər yarısı isə deyək ki, oğlana aid olacaq. Burada da yenə meyvənin yarısı, yalnız yarısı xəkorlanmışdı. Hamısı yox. Digər yarısı yaxşı idi olacaq.